Salyan rayonunda 2020-ci təsərrüfat ilində 1007 hektar sahədə bostan bitkiləri əkilmişdir. Bostan sahələrindən 165.2 sentner orta məhsullarlıq olmaqla 16600 ton bostan məhsulu əldə edilmişdir. Cari ildə də Salyan rayonunda bostan bitkilərinin əkini davam edir. Əsasən fermerlər bostancılıqda qarpız bitkisinə daha çox maraq göstərirlər. Hal-hazırda elektron kənd təsərrüfatı informasiya sistemində 280 hektar qarpız bitkisi bəyan edilmişdir və bu proses fermerlər tərəfindən davam etdirilir. Keçən il 4 hektar əkmişdi, məhsul götürmüşdü, 50 ton vermişdi. Bu ildə əkin hal-hazırda gedir. Yəqin ki, məhsulumuz bu ildə inşallah yaxşı olar. Heç bir problemimiz yoxdur.